Azərbaycan neft-qaz sahəsində beynəlxalq standartlaşdırma təşkilatı ilə əməkdaşlıq edəcək. Bunun üçün beynəlxalq standartlaşdırma təşkilatının texniki komitələri ilə qarşılıqlı fikir mübadiləsi aparmaq planlaşdırılır. Bu fikirləri standartlaşdırma, metrologiya və patent üzrə dövlət komitəsinin sədri Ramis Həsənov Bakıda keçirilən Şərqi Avropa və Mərkəzi Asiyanın milli standartlaşdırma orqanlarının forumunda səsləndirib. Rumuniya, Xorvatiya, Belarus, Albaniya, Latviya, Litva, Qazaxıstan, Gürcüstan və digər ölkələrin qatıldığı forumun məqsədi texniki tənzimləmə uyğunluğu Bunun qiymətləndirilməsi sahəsində qarşılıqlı təcrübə mübadiləsi aparmaqdır. Əsas məqsəd nə? Ki, biz öz istehlakçılarımıza kömək məqsədi ilə ki, bu standartların qəbulu beynəlxalq standartlardır. Onun tətbiqi müəssisələrdə və təbii ki, bu proses yəni, lazımı səviyyədə geçsə və biz ona çalışacaq ki, bu proses lazımı səviyyədə geçsin. Onda bizim məhsullarımız, istehsal etdiyimiz məhsullar beynəlxalq bazarda da öz yerini tapacaq. İndi Beynəlxalq Standartlaşdırma Təşkilatının dünyada mövcud olan 60-ədək milli standartı var. Təşkilat dünyada 146 nümayəndə heyəti ilə təmsil olunur. Bu gün Azərbaycan neft ölkəsi hesab edilir. Ona görə də sizin neft-qaz, tikinti və digər sahələriniz Avropanın beynəlxalq standartlarına uyğunlaşdırılmalıdır. Bu fikirləri isə forum çərçivəsində Beynəlxalq Standartlaşdırma Təşkilatının baş katibi Rob Still söyləyib. Biz Avropa standartlarından danışdıqda bunun həmçinin beynəlxalq standartlara uyğunluğundan da danışmalıyıq. Onu deyim ki, Azərbaycan bugün güclü iqtisadiyyata sahib olan bir ölkədir. Məhz bu fonda sizin standartların tətbiqində Avropa təcrübəsindən yararlanmaq olduqca önəmlidir. Beynəlxalq Standartlaşdırma Təşkilatının təşəbbüsü ilə keçirilən forum iyunun 20-sinədək davam edəcək. Əhməd Məmmədov, Sultan Məmmədov, Yurt Xəbər.